Xüsusi sponsor Medera Hospitalı. Sponsorlar nevropatolog Jalya Qarayeva, uzman doktor oftalmolog Cahit Şahbazov, Ayten Sonsuzluq Mərkəzi, Zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, Beynəlxalq Təhsil Mərkəzi, Emon Elektron Pulqabı, Şahtağ Qubat Ruskovetsk və nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Mike hardadır? Öyrənib pissiz yaşaya bilməz. Səni axtarıram. Axtarış qrupu Oğuz'a getdi. Mən Mike'ı tapmağa sizə kömək edəcəm, amma bunları mən bir də görməyim. Elə yazıq heyvan bəlkə ona görə qaçıb əlinizdən. Mike'ın yoxa çıxmasında İsmail'ın əli varmı? Xalxalda bu Mike'la yaman pul qazanmısan 8 ildə. Birazdan səni axtarıram da. 40 gün öncə Bakıdan yoxa çıxan Rasim. 2 iyunda Yasamalda itkin düşüb, amma bu ana qədər tapılmayıb. Bacı, qardaşı üçün küçələrə düşdü. Tramaşı problemləri var. 53 yaşındadır. O, hardadır? Rasimlə bağlı doğru düzgün məlumat verən şəxsə mükafat verəcəyik. Birazdan səni axtarıram da. Həyat yoldaşı ilə barışmaq istəyən Oktay. Qaynana deyir, Oktay anasının yanında qalarsa qızımla barışmaz. Günay studiyaya gəlib ərinin qarşısına şərt qoydu. Mən ananın yanında qalmaq istəmirəm. Bu gün anamı mən quruyam. Anam nə desə odur. Bu barışıq olacaqmı? Mən atmıram, gələ sən atmıram. Valideynim nə desə onu eləyəcəm. Birazdan səni axtarıram da. Salam, xoş gördüyəz tamaşaçılar. Hər kəsi salamlayıram, gözəl bir gün arzulayıram sizə. Xoş xəbərlərlə dolu olsun və təbii ki, axtarışlarımız. Rasim Xan Kişiyev. Deməli, Rasim Xan Kişiyev 26 dekabr 2023-cü ildə İmişlinin Qara Güvəndikli kəndində İtkin düşüb, müəmmalı şəkildə, çox müəmmalı şəkildə düz 5 ay böyük bir mücadilə vermişik və verməkdə də davam edirik. Ona görə bizi izləyin, əziz tamaşaçılar, Rasim Xan Kişiyev ilə bağlı. Sürprizlərim ola bilər sizə, amma hələ bəlkə də heç sezona çıxmadan, ona görə hər kəs ekran qarşısında yaxın, bir az da yaxın əyləşsin. Hə, yeri gəlmişkən, Rasim Xan Kişiyevin, deməli, ailəsi bəzən görmürsünüz burada, onu görməməyinizin səbəbi nədir? Zemfira, bilirsiniz ki, bizə Rasimin BBC müraciət etmişdi. Bir az efirə çıxmayın, prokuror deyib ki, efirə çıxmayın. Qəbul zamanı deyib onlara ki, biz bir ay ərzində inşallah ki taparıq. Düzdür, bu deyilib may ayında, indi iyul aydı. Yəni, olmamalarının səbəbi odur. Çünki biz də fikirləşirik ki, əgər bütün bu proses xeyrinədirsə, olsun, biz daha çox istəyirik ki, Rasim tapılsın. 5 ay böyük mücadilə verib, 80 il qarşısı kəsilməyən kanalın qarşısı kəsilib, səhərlərə qədər əməkdaşımız orada, o kanalın qarşısında dayanıb. Ona görə biz də may ayında bizə deyən Zemfira xanım və Gülnar xanım o cümlədən ailəsinə okey dedik. Yəni, biləsiniz. Amma səni axtarıramın Rasimlə bağlı çox böyük bir sürpriz ola bilər. Ona görə hər kəs ekran qarşısına yaxın əyləşin. Özə hər gün elə bax bu gündə. Əlizadə Səbuhi Abbasoğlu, Ukraynada itkin düşüb. Nadirov Orxan Əhmədağoğlu, 23 sentyabr 2023-cü ildə Moskvada itkin düşüb. İkili ekranlarda gördüyünüz Rasim
Çox təəssüf ki, Rasimlə bağlı hələ ki bir xəbər yoxdur, amma dünən bir dənə də zəng gəlmişdi. Mən Fərhad deyəsən yığdı. Kim yığdı? Şahin. Bağlayırsınız efirə yoxsa? Deməli, Rasimi gördüyünü iddia edir. Rasim üçün də bacısı mükafat verəcək. Ona görə hər birinizdən rica edirik. 2 iyunda Yasamalda itkin düşən Məmmədov Rasim, Məmməd Tağıoğlu ilə bağlı xəbəriniz varsa 050-501-0147-yə zəng edin. Mike. İyul 2024-cü ildə Oğuz rayonu Xalxal kəndində Mike itkin düşübdü. Şəkilə diqqətlə baxaq əziz tamaşaçılar. Mike Oğuzun Xalxal kəndində itib. Hələ ki heç bir xəbər yoxdur. Hal-hazırda Oğuzda meşədə ailə tərəfindən axtarış aparılır. Hətta varmı görüntülər Şahin? Görüntüləri də izləyə bilərik. Bax, görürsünüz, hal-hazırda bu axtarışlar gedir. Axtarışlar gedir. Bilmirəm, amma Elmir bəyin dediyi, Elmir bəy hanı buradadır. Elmir bəyin dediyi, Allah verdi adlı meymundur, axtarışlara iştirak eləyir ya yox, bilmirəm. Amma bildiyim odur ki, bax, meşələrdə bu şəkildə axtarış gedir. Çünki axırıncı dəfə Mike meşəyə girdiyi görülübdür. Ancaq bizə gələn deməli, xəbərlərdən biri odur ki, Mike biznes məqsədi ilə istifadə edilibdir həmən dostu tərəfindən, xanımın oğlunun dostu tərəfindən özü də döyülübdür. Deyilənə görə, Mike da buna görə qaçıbdır. O gün dedim, bax, küsüb gedib Mike. Necə? Dedim, o gün küsüb gedib Mike. İndi küsüb bağlanacaq Oğuz'a, amma ona qədər qeyd edeyim ki, qonaqlarımız var. Həmkarım Məhəmməd Əli Qəripli bizimlə birlikdədir. Vəkilimiz Azərbaycan Vəkillər Kollegiyasının üzvü Nail İbrahimov bizimlə birlikdədir. Beynəlxalq təhsil mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşədli bizimlə birlikdədir. Neyrocərrahımız Əli Osman Qədimbəyli bizimlə birlikdədir. Nömrə 1 psixologiya mərkəzinin aparıcı psixoloqu, dəyərli klinik psixoloqumuz Əli Nağıyev bizimlə birlikdədir. Bir az sonra qulaq-burun-boğaz cərrahı Azər Əbilzadə bizimlə birlikdə olacaqdır. Bu arada bu günləri çox bir xoşbəxtəm, mutlu bir xəbərim var. Allah bütün balaları qorusun. Mənim balaca əkizlərim, ikisi də imtihan verib, ən yüksək balla musiqi məktəbinə daxil olublar. Doktor, deyirəm, ən yüksək balla. İndi axşama tort alıb göndərəcək, xahiş edirəm, alıb. Təbrik edirəm, təbrik edirəm. Bütün balaları təbrik edirəm. Bu xoş gün hamıya nəsib olsun. Onlar həqiqətən bir istedaddılar. Allahın verdiyi böyük bir istedaddılar. Musiqi, yəni genetikada rol oynuyor. Amma həqiqətən də o qədər mutluyam ki, mutluluq məni belə sakit eləyib. Mutluluqda o qədər belə bağırmışam. Və bir də arın daha da yüksək. Bu arın həmişə mənim ilk işim oldu ki, arının müəlliməsinə zəng elədim ki, görürsünüz, həmişə deyirdiniz ki, arında diqqət yayınıqlığı var. Amma yəni, mükəmməl. Allah hamını xoşbəxt eləsin. Allah bütün balaları xoşbəxt eləsin. Allah balalarımızı qorusun, onların qarşısına gözəl insanlar çıxartsın. Onları pis yollardan çəkindirsin. Onları, nə bilim, şansını, bəxtini versin Rəbbim. O cümlədən də mənim övladlarımın. Amma Günay, deyirəm ki, elə arzulayıram ki, sənin bir övladın olsun. Mən istəyirəm.
Sizin çok istəyirəm, çok istəyirəm ki, sənin də övladın olsun, belə sevinəsən. Çox sağ ol. Sənin o qəbirsanlıqdakı ağlaman məni dünənləri həqiqətən də çox üzdü. Qismətimdə varsa olacaq, qismətimdə yoxdursa Allahdan məcbur alası deyiləm, xoş qədəm xanım. Neynim, taleyim yığvalımda belədir mən. Mən ürəyi sınıq bir anayam. Heç nə dedim. Amma bax, Oktay'ı da mən həqiqətən dəstəkləyirəm, səninlə barışmaq istəyir. Yəni, bəlkə də aranızda səhvlər olub, amma bugün bir araya gəlmək, barışmaq. Xoş qədəm xanım, sizə bir söz deyim, qurban sənə. Mən dünən buradan çıxandan sonra bunun anası gedib xalam gilə. Aha. Orada. Onun işi mənlə idi. Mən onun əlindən çıxmışdım. Xalam gilə gedib saat 2-də. Gecə? O, bəli. Ay Allah, sən bunlar yatmırlar. Bəli, bəli. Ha. Mənim anama, mənə təzqim qalxdı. Sənə neyini? O əsəbdən. Mən onlara neynəmişdim? Yox, gelib ora neynib, döyüb onları. Deyibdi ki, nədir ki, mənim oğluma bir şey olsa, mənim anamla mənim günahkar. Bir də o, mənim qohumlarımdır, qohum əqrabalarım. Oğluna neynəyə bilərsiniz ki siz? Mənim uşağım hara getsə, uşağımın başından bir tük əksik olsa, günahkar bunlardır. Allah Allah. Xalam deyibdi ki, qız yəsi, can yəsi oradadır. Gedimizdən nə istəyirsiniz? Hə də biz, düz deyib, hə. Biz böyütməmişik, nə də qız verməmişik sizə. Düz deyib, də xala neynəsin, xalanın nə günahı? Ged valideynin yanında qız özü. Bizdən nə istəyirsiniz də? Aha. Ən çox o gəlib, bugün gələsi idi studiya. Hə. O gəlsə, xoş qədəm xanım, mən studiyanı tərk eləyəcəm. Çünki onun üzünü görmək istəmirəm. Çünki mənə çox dağ çəkib. Yox, ayda bir dəqiqə deyanda. Birinci, mənə burada, bura mənim bu televiziya və bu layihə, daha doğrusu layihə, belə deyək. Bu layihə mənim, o belə deyək, rəsmi nigahlı həyat yoldaşımdır. Müəllif hüquqlarını, bəlkə də yeganə proyektim, müəllif hüquqlarına sahibəm və bu proyekt mənim proyektimdir. Sən mənə bu göstərişi, ümumiyyətlə bəzən görürsən burada səhv, İnsanlar olur, mən belə eləyərəm, mən duraram, mən gedərəm, mən oturaram. Bu şeylər, filan kəs mən buradayım, gəlməməlidir. Bu şeyləri yığışdırın. Birinci, özünə hörmət qoyan insan bu sözləri deməz. Bura sənin evin deyil. Bura sənə aid olan bir yer deyil, qızım. Necə ki, sən, o gəlib orada oturub, sənin də haqqın var. Bura hamının evidir. Küsülü də ola bilərsiniz, danışmaya da bilərsiniz, amma bura sən axtarıram, mənim evimdir, mənim evimə də mənim qəbul etdiyim, saydığım, hörmət etdiyim, hətta bir-birləri ilə küsülü olsalar da insanlar gələ bilər bura. Kimsə mənə nə o qadağanı qoymur, o qadağa qoyanları mən uzaqlaşdırmışam. Qadağa kim qoyub mənə əvvəllər olub, bir neçə il əvvəl. Bir dənə qonağımız orada, ekspert demirəm, çünki burada ekspert yoxdur. Bilmirəm, o niyə o ekspert sözü də hardan yaranıb, onu bilmirəm. Ekspert yoxdur. Bax, ekspert vəkilə deyə bilərəm. Azərbaycan Vəkillər Kollegiyasının üzvüdür. Hüquqi məsələ olanda o artıq bir ekspertdir. Psixoloqa deyə bilərəm, Əli Nağıyeva. Çünki o psixoloqdur, o gündə nə qədər insan qəbul eləyir. O geri qalanlar, bax bizi, jurnalisti nədir, biz gəlib kiminsə psixoloji məsələsi ilə bağlı və yaxud hüquqi məsələsi ilə bağlı ekspert ola bilmərik. Biz fikir bildirə bilərik. Buna da deyirlər qonaq. Deməli, bir qonaq da mənə elə bir şərt qoymuşdu illər öncə. Filan qadın, filan kişi, filan kəs gəlməməli. Mən ona bircə söz dedim. Dedim, onların hamısı gələcək. Siz də istəyirsiniz, gəlin, istəyirsiniz, gəlməyin. Yəni, mənim belə bir qaydalarım var. Bu qaydaya da indi belə çıxır ki, qonaqlardan çıxdıq, şikayətçilərə gəldik ki, o bura gəlsə mənlə, siz kimsiniz bu şərti qoyasınız? Siz bu şərti qoya bilməzsiniz. O qarşı tərəfdir. O qarşı tərəfdir ki, siz hal-hazırda onun haqqında burada danışdınız. Fikir bildirdiniz ki, xalanızın qapısına gedib, sizi hədəliyib və mənim də jurnalist kimi borcum adını çəkdiyiniz şəxsin fikrini öyrənməkdir.
Bu da mənim borcumdur, bildin mi kızım? Ona göre gəlibsə, o xanım gəlsin içeri. Gəlibsə, gəlsin içeri, dəvət edin. Oktay'ın anası buradadır, hə? Yo, bilirsən, Məhəmməd Əli, mən sənə bir şey deyim. Burada gecikmə var, əziz tamaşaçılar. Mən o gecikməni də hələ illər öncə, mən Xəzər televiziyasında olanda, mən ora gedəndə orada gecikmə yox idi. Mənim rəhbərliyin qarşısında ilk xahişim bu olmuşdu ki, sən axtarıram sosial bir proyekti, bu proyektdə bəzən olur ki, belə deyək, bilirsən də nədən, bilməməzlikdən elə bir deməli, fikir bildirərlər ki, of, yanlış ola bilər, onu efirə verməklə hansı kiməsə təsir göstərilə bilər. Ona görə mən rəhbərlikdən xahiş elədim, özdə nə bir dəqiqə, nə iki dəqiqə yox. 5 dəqiqə ən az gecikmə ilə efiri ilk dəfə Xəzər televiziyasında, bax gördüyünüz bəndəniz Xoşqədəm Hidayət qızı etdi. Düzdür, burada bir-birinə söyüşün biri bir qəpikdən gedir. Elə qonaqların. Mən onları efirə verməmişəm. Mənim yerimə kim olsa, reyting xatirini onları efirə verərdi, həmən o qonaqlarda yerlə bir edilərdi, sosial şəbəkələrdə linç edilərdi. Mən amma qonaqlardan daha öncə verilişimi düşünmüşəm, özümü düşünmüşəm, öz şəxsiyyətimi düşünmüşəm. Mən düşünmüşəm ki, bu kresloda oturub bir-birinə o cür ağır təhqiramiz ifadələr deyən insanların açıqlamasını mən sosial mediaya yaysınlar deyə buraxsam efirdən, onda sizin mənə də hörmətiniz qalmaz. Deyərsiniz ki, Xoşqədəm, belə insanları nə çıxartmısan efirinə? Valla, ona görə verməmişəm. İndi siz də artıq, yəni burada oturanlar da görüb, hər dəfə mən o, belə deyək, o təhqiramiz özdə ağır şəkildə təhqiramiz ifadələr, ha? Onu efirə verməmişəm deyə, biraz ərköyün olmuşsunuz da, deyirsiniz, onsa bizim əvəzimizə Xoşqədəm xanım siləcək. Elə şey yoxdur canım. Onu mən buradan silə bilərəm. Orada arxivimdə durur. Zaman gələndə, gəlsə əgər, zaman dayı gəlsə əgər, onda onu mən göstərirəm ki, ay tamaşaçılar, baxın, mən görün nələr eləmişəm. Ona görə sizdən bir dənə ricam. Qarşınızdakı Xoşqədəm Baxşəliyevadır. Kifayət qədər susqun, amma bir vulkan qədər təhlükəli. Hə? Günay. Bu gəlməsin, bu yazıq. Nə eləyib sənə, hə? Bəli, axşam gedib xalam gilə. Aha. O xalam da deyim, mən sizə qız verməmişəm. Sənə bir şey deyim, mən sənin ananı gördüm, sən anandan çox bu qadına bənziyirsən. Elə bilirəm ki, o, bax, o qadının qızısan. Anana qram bənzərliyin yox. Yox, xeyr. Qohum deyil. Gedib xabəs, nəsildə kimin qapısına getsinlər, ay Günay. O yaxında. Yaxşı, mənim qapıma gəlməli deyirlər, axı sənin böyüyün xalandı, əmindi, dayındı, bibindi. Bu qadın gedib, yəqin barışığa gedib. Barışığa getməyib. Barışığa getməyib. Barışığa getməyib, xeyr. Özündən soruc gör nəyə gedir. Qoy onda qısa bir aradan sonra soruşaq. Görəsən, Mike-ı tapa biləcəm. Bax, mən çamadanı tapdım. İndi o insan axtarışlar, onları tapmaq, böyük cinayət işlərinin açılması sən axtarıram da artıq adi haldır. Amma, yəni bu həqiqətən də mənim üçün, biz də indi deyəcəksən ki, siz öz itlərinizi tapdınız. Tokyo ilə Nananı tapdınız. Amma Meymunu ilk dəfə tapacam da. Yəni ondan əvvəl də mən ilk tapmışdım Xəzərdə. Amma Mike adlı meymunumuzu ilk dəfə tapacam. Ona görə həqiqətən o qədər həyəcanlıyam, inanın mənə. Və bütün Oğuzdan məni izləyənlərə, Oğuza yaxın rayonlarda izləyənlərə, əgər Mike-ı görüb, tanıyıb, bilmisinizsə və ya bəlkə kimsə uğurluyubdur, kimsə hansısa sanatoriyaya, nə bilim, istirahət mərkəzinə aparır, pulla şəkillər çəkdirir. Bax, mən deyirəm, anonimlik qorunacaqdır.
siz sadece ve sadece zəng eləyin 050 501 01 47-yə. Rasim aktarılır. Çox xahiş edirəm. Mən elə istəyirəm ki biz belə deyək sezona çıxmadan öncə mən Rasimi bacısına tapım verim. Ona görə hər birinizdən xahiş edirəm. Məmmədov Rasim Məmməd Tağıoğlu 2 iyunda Yasamal rayon ərazisində itkin düşübdü. Psixoloji problemi var. Ola bilər ki indi geyimi pis gündədir, üzüyü başı tüklüdür. Çünki bu adam özünü belə idarə edə bilmirdi. Bacı onu idarə edirdi. Xahiş edirəm, bizimlə əlaqə saxlayın. O cümlədən mən Hacıyeva Mədinə Azər qızının anasını axtarıram. Gördüyünüz bu çantaya 2000-ci il 12 yanvarda gecə saat 11-də Şərifli 94B mənzil 26 qapının qarşısına qoyulub və bu çantayla birlikdə bu məktub yazılıbdır. Məktubda Hacıyeva Mədinə Azər qızının anası yazıbdır ki, atası məni atıb getdiyi üçün imkansızlıqdan bu uşağı sizin qapınıza qoymuşam. 5 yanvar 2000-ci ildə doğulub. Mən bu uşaqla rayona qayda bilməzdim. Mümkünsə uşağın hara veriləcəyi ilə maraqlanın. Vaxt gələcək xəcalətinizdən artıqlaması ilə çıxacam. Hörmətlə Mədinənin anası acı gözyaşları ilə. Bax, bu məktubu da yazıbdır. Əziz tamaşaçılar, bu hadisəni xatırlayanlar, Mədinənin atası Azər, əgər bizi izləyirsinizsə, 050 501 01 47-yə zəng edin və bu arada mən qeyd edim ki, anonimlik qorunur. Bütün axtarışlarımızla bağlı anonimlik qorunur. O cümlədən bax elə bu məsələ ilə bağlı. Hər kəs bilir ki, mənim üçün söz namusdur. Söz verdimsə nə olsun ki, mən qadınam. Adətən indi daha çox bu kişiliyi, ləyaqəti bizdə kişilərdən gözləyirlər. Amma elə qadın da kişi kimi olmalıdır. Kişi ləyaqətli olmalıdır. Nankör olmamalıdır. Sevgi dolu olmalıdır, insanlara yardım etməlidir, sözü bütöv olmalıdır. Türkiyədə kişi təkcə kadın da kişi deyilər. Həm də, hə, bəli. Kişi sözü ışıq sözündəndir. Bəli. Məsələn, elə sizə bir şey deyim. Bax, o gördüyünüz Rasim Xankişiyevin məsələsi ilə bağlı. Və əslində, mən buna münasibət bildirməyəcəkdim. Amma bildirirəm. Nəyə münasibət? Çünki o baxdım bir dənə belə saytda, yəni araşdırdım da, yəni ki, sayt kimdir, nəçidir, dostu kimdir, tanışı kimdir, düşməni kimdir, hamısını bildirməyəcəkdim, amma bildirirəm və buradan da elan edirəm. 2014-cü ildəki xoş qədəm deyil. Bəli, 2014-cü ildə ola bilərdi ki, kimsə hansısa bir oyun qurardı, indi elə deyil. 2014-dən bu yana Xoşqədəm Hidayət qızının evində, hətta evində, ha, işini buraxın, evin deyirəm, maşının deyirəm, hamısı kameradır, mən quraşdırmış. Yəni, evimizə gələn qonaqlara da orada yazılıbdır. Səs və görüntü qeyd olunur. Ona belə yazmışıq. Yəni, bilsinlər ki, yəni burada hər şey qeydə alınır. Gələn zənglər qeydə alınır. Və xüsusilə də axtarışla bağlı, çünki hər bir axtarışımı tapmaq mənim baş ucalığımdır. Necə ki, illərdir baş ucalığı ilə qarşınızdayam. Minlərlə axtarışı yekunlaşdırmışam. Onlarla cinayət işi açılıb burada. Qəbul etdiniz, etmədiniz. Bu faktdır. Tarixdir, heç kəs də dana bilməz bunu. Nəyə, mən sevməyə bilərsiniz, qısqana bilərsiniz, qəbul etməyə bilərsən, qardaş. Mən polun altından, döşəmənin altından, qadınların meydini çıxaran adama. Bu qədər. İstəyir qəbul edin, istəyir etməyin. İşimi sevirəm. Sevirəm mən işimi. Ona görə də mənim hər bir axtarışım mənim uğurumdur. İnşallah ki, o 11 yaşlını da mən tapacağım. İnşallah. Allah onu mənə nəsib etsin. Allah böyükdür. Mən hər zaman Allaha inandım. Niyə bilirsiniz? Və mənə haqsızlıq edəndə mən sevinirəm. Çünki
haksızlık oldukça Allah daha çok yolum açır. O gün bir hikaye okumuştum, bilmiyorum burada oturanların hansını atmıştım onu. Bir eşeği olur, sahibi görür ki eşek çüptü bir tane demeli kuyuya, hiç cür çıkara bilmir eşeği, hiç cür. Deyir, ne tər eliyim ben bunu çıkarda bilmeyeceğim. Bu eşek de orada ağrıdan əzab çekir. Axırı qonşuları, kəndliləri də çağırır, eşeği əzabdan, həm eşeği birinci növbədə o ağrıdan, əzabdan qurtarmaq üçün, eyni zamanda da gələcəkdə o quyuya kimsə düşməsin deyə torpağı götürüb atırlar eşeğin üstünə. Siz təsəvvür eləyin, o torpağı eşeğin üstünə atıldıqca eşek daha da səsi, ınıltısı daha çox gəlir. Atırlar, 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 birdən özləri də şok olur. Eşek o torpağın içindən belə bağırtıyla sıyrılır. Sıyrılanda onun üstü atılan torpaqlar yoxdur. Hamısı gəlir dolur quyuya və beləliklə eşek o torpağın üstünə çıxaraq quyudan xilas olur və neçə illər də yaşayır. Bu nə deməkdir? Bunda çox böyük bir anlam var. Anlam var ki, siz qorxmayın haqsızlıq edilənlər. Sizə haqsızlıq edildikcə o edilən hər bir haqsızlıq sizin Allah tərəfindən yolunuzun açılması, ucalmanız üçün çox böyük köməkdir. Bunu mən sizə deyirəm. İllərlə də bunu görmüşəm. Ona görə şəxslə deyirəm. Ona görə Allaha inanaraq deyirəm. Ola bilər kimsə Allaha inanmasın, estağfurullah. Mən Allaha inanıram. Onun üçün deyirəm ki, inşallah. Baxdım, bizim bu Rasimin atası Vasifin adından yazıblar ki, güya ki, sən axtarıram da, bu zənglərdə şübhəli məqamlar var idi, bir də güya orada pəhlivan var bu uşağın məsələsində adı hallanan ilk gündən. O mənim güya atamın dostuymuş, ona görə mən onun adının çəkilməsini, zadını istəmirmişim. Onun adını ilk mən burada çəkmişəm. Allaha çox şükür, Zemfira xanım buradan salamlayıram, uşağın nənəsi məndən xahiş eləyibdir ki, qızım, xahiş eləyirəm bunların adını çəkmə, pəhlivanın adını çəkmə. Mən demişəm, anacan, mən niyə pəhlivanın adını çəkmirəm ki? Çəkəcəm, axırıncı dəfə oralarda kim olursa adını çəkəcəm. Mən bildim ki, bu Vasifə aid olan şeylər deyil də, yəni birazca ehtiyatlı olun, yazıqdır o insanlar. Sabahları o insanlar, mən bilirsiniz, Nərmin prosesindən keçmiş adamam. Nərmin hadisəsindən keçmiş adamam. Ona görə yazıqdır o insanlar. O kişinin, o qadının bir arzusu var, balası tapılsın. Dünən atam mənə yaxşı bir söz dedi. Dedi, qızım, mən də o ailənin yerinə olsam, dəli ola bilərəm. Çünki bir övladın etkisi nə deməkdir? İmkan verin, cəmaat. O yazığı, onları vasitə etməyin, onlardan istifadə etməyin. Baxın, mən efrimdəyəm. Mənim işim efirdir. Mən bugün Rasimi müzakirə eləyəcəm, o biri gün Səbuhini müzakirə eləyəcəm, ondan sonraki gün Orxanı müzakirə eləyəcəm. Mənim işim bundan ibarətdir. Mən bunu hər gün hansısa sosial şəbəkədə, belə deyək, canlı açıb, orada bilirsiniz də pul yığılır. Mən deyim ki, bilsinlər də, ən çox işlədən sizsiniz də. Orada pul necə gəlir TikTok-da? Canlı yayımlarda pul gəlir də. Pul gəlir. Yəni, mən məsələn bunu canlı açsam nə? Deyərsiniz ki, bir də heç açmaram canlı. Çünki prokuror deyə baxı, prokuror tapşırı baxı ki, bəs bir az ara verin, biz bunu bir aya tapacaq, heç bir efirə zada çıxmayın. Bugün sosial şəbəkələr efirdən də, belə deyək, aktualdır. Yəni, mən bilmirəm, indi həqiqətən prokuror bu tapşırığı vermişdimi, ya verməmişdi, onu bilmirəm. Amma ailə mənə deyib də bunu. Əgər deyibsə də, bugün hansısa sosial şəbəkədə bu uşaqdan danışılırsa, bu birbaşa istintakın geçişinə... Özəlliklə də əvvəllər də sosial mediyada bizim də qarşımıza çıxırdı. TikTok-da əməlli başdı. Kimliyi bilinməyən şəxslər tərəfindən müzakirə olunurdu. Bu düzgün deyil, indi onu bilmirəm də, onu artıq tamaşaçı, ailə, prokurorluğa verə bilərlər. Rasimin vəkili Nail müəllimdir, düzdür? Biz orada Rasimin
də itkin düşməsi ilə bağlı müraciət eləmişik. Müraciətlər etmişik. Özə bütün onu dəfələrlə etmişik. Bəli, pullarını da kim verib o müraciətlərə, o sənədlərə falan bəli, nə lazımdır? Efirə biz onu Fövqəladə Hallar Nazirliyinə ora dəfələrlə məktub göndərmişik. Eyni zamanda dəfələrlə mən elə özüm ərizələr ünvanlamışdım ki, mən baxılsa da ilkin qeyd eləmişdim ki, yaxşı olardı ki, hələ mən demişdim, üstündə qrupu yaradılsın. Yaradılmasa belə ən azından həmin rayondan alınıb Bakıya verilsin. Nəysə, indi onları müzakirə eləmirəm mən. Yəni, Nail bəy yenə də, axırıncı və nə vaxt danışmışsın? Haçan istəsələr, mən onlara kömək eləmişəm, yenə də kömək eləməyə hazıram. Salam. Yəni, həm də ki, mən sizə bir şey deyim, dostlar. Azərbaycan Vəkillər Kollegiyasının üzvü, yəni... Biləsiniz ki, vəkillər kollegiyasının üzvü olmalıdır. Yəni, bugün məhkəməyə, hüquq mühafizə orqanlarına belə deyək, bu işlə bağlı gedəcək şəxs Azərbaycan vəkillər kollegiyasının üzvü olmalıdır. Yəni, vəkillər, məsələn, mən getsəm, baxmayaraq ki, hüquqşünasam, mənim orada müəyyən şeylər istəməm qeyri-mümkündür. Mən sadəcə və sadəcə, belə deyək, ya anası, ya mən, hətta anasının daha çox hüquqları var, nəinki mənim. Vəkillər, yəni Azərbaycan Vəkillər Kollegiyasının üzvü, bunu unutmayın. Bu belə. İkincisi, bu şey, yəni bir daha olmasın deyə biləsiniz ki, dünən idi, səhv eləmirəmsə, ya ondan öncəki gün mən o səs yazılarını, telefon nömrələrini, hamısını göstərdim. Pəhlivan yox, əstağfurullah, məni... Bağışlasın böyüklərimiz, pəhlivanın 7 arxa dönəni gəlsə belə, xoşqədəmi ədalətli olmaqdan çəkindirə bilməz. Baxın, mən Aysel məsələsində o boyda dostlarımın üstdən xətt çəkdim. Mənə təklif edilən nələrdənsə imtina elədi. Mən məqsəd var burada. 97-ci ildə hansı şəhərdə idi, unutdum. Verin şəkilin efirə, məqsədin unutdum hansı. Rusiyada Arzuman tərəfindən öldürüldüyü deyilən. Sizə bir məlumat verim. 3 gün öncə Rusiyada onunla bağlı cinayət işi açdırdım. Heç ailəsinin belə xəbəri yoxdur. O məqsəddir ki, nədir, o arzumandır ki, atamın qohumuyam demişdi. Gedib 6 ildir, heç mənim atam xəstədir. Atamın qapısını döyməyən adam nəsil nəcabəti ilə gedib kəstirmişdi mənim atamın qapısını, onu da milyonların içərisində mən dedim ki, sən qohum yox et, doğma qardaşım da olsan, mənim üçün haqq və ədalətdir. Elə olmasa, dostlar, elə olmasa bu qədər haqsızlığa tab gətirə bilməzdim. Bu da Zemfira xanımın söylədikləri. Biləsiniz, bir daha bu söhbətə qayıtmayacağım. Bu uşaq kimliyindən asılı olmayaraq, kim axtarır, axtarsın, neynir, hamı öz işini görsün. Yetər ki, bu balam tapılsın, yetər ki, Aygülün gözləri yoldan yığılsın. Lazım olsa mən canımı belə verərəm, pulumu belə verərəm, hər şeyimi verərəm, necə ki, vermişəm və verməkdə də davam edəcəm Rasimin axtarışı ilə bağlı ən qısa zamanda sizə sürprizim olacaq. Bunu da məlumat verirəm, biləsiniz. Və unutmayın ki, bu xoşqədəm Hidayət qızıdır. Nankör, pis o qədər insanlarla qarşılaşıbdı ki, xoşqədəm. Ona görə xoşqədəm artıq işini ehtiyatlı tutur. Bir adam ki, öz evinə də kamera qoyar. Da nə gözləyirsiniz, işində kamera olmayacaq. Telefonların hamısı səs yazır. Baxın dostlar, ola bilər mənimlə, kiminlə, siz şəxsi ədavətiniz var. Mənimlə də ədavətiniz necə ola bilər? Mən bu studiyada oturanları həmişə bir dənə özləri də bilirlər. Demişəm ki, çalışın o kreslolara layiq olun. Özünüzə, davranışlarınıza diqqət edin. Bir yerdə oturarkən, nə bilim, bir toyda oynayarkən, bir toyda oturarkən, bir canlıda olarkən nəzərə alın ki, siz Sən Axtarıram adlı proqramda o kresloda oturursunuz. Burada sabahları, bax, belə insanlara nəsihət verəcəksiniz. Mən bu müstəvidən yanaşıram, ola bilər bu müstəvidən yanaşmam
bəzi məqamlarda kimlərinsə xoşuna gəlmir, amma düz eləyirəm, eləyirəm, eləyəcəm, belə də olacaqdır. Sən axtaram fərqi hər zaman bu olubdur. Sən axtaram hər zaman haqsızlığa düçar olub, amma bayaqları eşəklə kəndlinin nağılını danışdım axı. Çox şükür bugünə qədər ki, ayağımın altına daşlar atılır. O daşların üstünə çıxıram, o daşlardan pilləkən kimi istifadə eləyib ayağa qalxıram. Möhtəşəmdir. Qısa bir aradan sonra. Uzun sözün qısası, tamaşaçılar, mövzumu dəyişməliyəm, digər mövzuya keçirəm. Rasim Xankişiyevin axtarışı gedir, gedəcək və inşallah da ən gözəl xəbərləri vermək mənə nəsib olar. Kimliyindən də asılı olmaya, sevdim, sevmədim, düşmən zat, mənim üçün bir dənə düşmən var, o da erməndir. Kim də Rasimin tapılmasının da əməyi olar, vallahi mən onu qucaqlayıb bağırma, basıb, maç, maç, quç, quç, maç, maç, quç, quç. Yəni, belə edə bilərəm. Niyə? Çünki mən ən böyük arzumdur. Rasim mənim üçün çox, o, yəni, o ana, mən də anayam da. Görsünüz, balamın qəbul olunduğunu, balalarımı necə sevinclə dedim. İndi düşünün ki, Aygül nə çəkir. Və bir daha çalışmayın, çünki həmən o telefon nömrələri var, İrandan, Turandan. Nəyin ki polisə, hətta müəyyən qruplara da elə həmən vaxtı verilibdir. Dedim axı, bu xoş qədəm Baxşəliyevadır. Qurtlar süfrəsində hər zaman aslan kimi ayaqda duran. Ona görə, ha, bu, görürsünüz bu görüntüləri. Ver bunu Şahin, ver bunu Şahin, Şahin, Şahin. Hə, ver Şahin, ver. Bak bunu da görürsün. Ben onu bilirim ki Allah kömür. Kili ekran dostlar. Aha. Mənə çox kömür. Bak bunu görürsün. Hə, bu da... Beş ay ərzində burada olanlardır. Diqqətli olun. Güzel güzel işler görün. Yardım edin, axtaraq, tapaq. Rasimi beraber. Ona da cevap budur. İndi vermirəm. Ama sandığımda kalsın da. Bəzən lazım olur. Sandıqda mən saxlayıram axı. Bayaqları dedim axı ki, o bayaq o kəsirəm 5 dəqiqə, 3 dəqiqə o gecikmə ilə buradakı söyüşmələri. Şikayətçiləri demirəm ha. O da yəni o yazılana cavabdır ama indi vermirəm. O qalsın. Bizim ən böyük işimiz elə onlar deyil. Bizim ən böyük işimiz Rasimin tapılmasıdır. İnşallah Allah məni alnı açıq, üzü ağ eləyər Gülnarın yanında, Aygülün yanında, Zemfirə xanımın yanında. İnşallah onlara mən zəng eləyib xəbər verərəm ki, oğlunuz tapıldı və axtarışımız da davam edir, əziz tamaşaçılar. Türkiyədən bizim Rasimlə bağlı böyük bir araşdırmamız var. Hələlik heç nə demirəm. Yəni gözləyirik də indi görək nəticələri gözləyirik. Allah yolumuzu açıq eləsin. Allah məni sevindirsin. Hə? Oktay hara getdi? Oktay qaçdı? Ay gel bura. Aa. Kız dedim bence dedim. Hayram ol dur git sen Oktay'ı müdafiə edirdin. Dur git getir. Neçə gün idi buradan Oktay Oktay deyib bağırırdın. Gördün Oktay? Aa benim de başım karışıp. Mike, Mike'ı da tapsam dərdim olmaz. Allah, Mike'ı tapmaq. Elə istəyirəm ki, efirdə deyim ki, meymunu da tapdım.
bütün axtarışlarda paltar, nə bilim, çamadan, kitab, insan axtarışı, nə bilim, köpəklərimi axtardım, tapdım. Maykı da tapsam dərdim olmayacaqdı. Əziz Oğuz əhli, Oğuza yaxın rayonlar, xahiş edirəm, Maykla bağlı məlumatı olanlar, birazdan Oğuzla bağlantı olacaqdı. Çünki meşədə Maykın axtarışı davam edir. 055-101-0147 əlaqə nömrəsidir və görək gətirənə qədər Əli Osman bəy, gəlin mən sizin tez sujetinizi verim, izləyək. Mənim arıqlarım gecə 24 saat arıqıyır da, düz beldən sağ ayağımacan arıqıyır. Şiddət dərəcədə arıqıyır, Allah kömək olsun, Əli Osman doktorun qəbuluna gəlmişəm. İnşallah ki, əməliyyat edəcək, məni sağalacaq. Xəstənin belində 5-ci fəqərə səviyyəsində sinir şinevronoma vardı, şiş böyüyərək də sümükdə gördüyümüz kimi dağıtmışdır. Sinir dəlikləri normalda dar olmalıdır, amma burada gördüyümüz kimi şiş toxması sümüyü dağıtmışdır. Məsələn, kvadrat olan sümük burada fəqərə cisminin bir hissəsi qalmışdır. Bu əməliyyatı biz neuromonitor nəzarətində tətbiq edirik. Xəstənin əməliyyatdan sonra ayaqlarında tutulma, iflic olma ehtimalı minimumdur, yoxdur. 15-16 dənə cərrahın yanında oldum, nevrocərrahın yanında. Biri dedi, ayağın şikəst olacaq, biri dedi, ayağın sallanacaq, biri dedi, yeriyə bilməyəsən, yataq xəstəlisi olasan. Sağ olsun, Əli Osman doktoru mənə əməliyyat elədi, əməliyyatımız uğurlu keçdi, hər şey gözəl. Üzü durmuşam, ayağa gəzirəm, ayaqlarım yoxdur, Allah kömək olsun. Kimin belində nə problem varsa gəlsin Əli Osman doktorun yanına, Medeli Hospital. Təşəkkür edək, Əli Osman Qədimbəyli, əziz Göranboy əhli, Göranboya yaxın rayonlar. 13 iyulda doktorumuz Göranboyda Medlife klinikasındadır. Gözəl Şəkiyə də 20 iyulda gəlir. İndidən doktorun qəbuluna yazılın. 050-296-66-68 əlaqə nömrəsidir. Buyurun, gəlin. Oktayı gətirin, Samirə. Xoş gəlmişsiniz. Sən də çıx, yəni belə şey olmaz ki, bu nə deməkdir? Buyurun. Çox sağ olun, xoş gəlmişsiniz. Çox sağ ol, Əli Osman doktor. Allah sizin köməkiniz olsun. Mən bir 15 dənə, bəlkə də 20 dənə nevrocərrah yanında oldum. Mənə dedilər ki, biri şikəst olasan, biri dedi, qıçın işləməyəcək, biri dedi, damarların xarab olacaq. Nə bilim, əl arabasına düşəsən, çox sağ ol. Allah köməkiniz olsun, mənə qəbul elədilər. Təşəkkür edirəm. Əməliyyat dünən elədi, səhər-səhər, axşam gəzmişəm, bindirmişəm. Hansı bu əməliyyatı idi? Deməli, burada onurğanın şişidir, çox təhlükəli bir şişdir. Biraz öncə efirdə də göstərdik, sinirin üzərində olan bir şişdir. Bu sinir şişi olan xəstələrin %99% gəzmir. Və bu xəstələr əgər gəzirsə də, əməliyyat vaxtı sinir üzərində şiş olduğuna görə, əməliyyat vaxtı sinirdən şişi götürəkən ayaqların tutulma ehtimalı çox yüksəkdir. Yəni, gəzə-gəzə gələn xəstə əməliyyatdan sonra gəzməmə ehtimalı yüksəkdir. Amma bizdə xüsusi onurğanın neuromonitor deyilən bir cihazı vardır ki, bu Türkiyədən gəlmiş bir cihazdır. Bu cihaz vasitəsilə əməliyyat olunan xəstələr gördüyümüz kimi gəzə-gəzə gəlirlər və gəzə-gəzə də geri qayıda bilirlər. Burada önəmli məqam odur ki, sinirlər qorunur. Baxın, ekranda gördüyümüz cihazdır. Burada əməliyyat vaxtı 3 həkim kənarda müşahidə edir və biz də əməliyyatımızı edirik, sinirlər qorunur gördüyünüz şəkildə. Ən müasir texnologiyada əvvəl bu cihazlar olmayanda belə ağır xəstələri biz ölkə xaricinə göndərirdik. Yəni, bunlar Türkiyəyə gedirdilər, Almaniyaya gedirdilər, amma artıq onurğada olan bütün şişlər və təhlükəli bir damar, sinir şişlərinin hər biri rahat bir şəkildə əməliyyat olunur. Düşünə bilirsiniz mi? Yəni, bir gün əvvəl əməliyyat olunan xəstə bu gün gəzir. Halbuki bunların 99% gəzməmə ehtimalı çox yüksək olan bir xəstələrdir. Qeyd edim ki, Əli Osman Qədimbəyin yanında əlinizdə, barmağınızda uyuşma, keyləşmə varsa, bel yırtığından əziyyət çəkirsinizsə, 055-296-66-68-ə zəng edin. Həftənin 6 günü Medeira Hospitalındadır. Əziz Göranboy əhli 13 iyulda, Göranboyda 20 iyulda da Şəkidə olacaq. İndidən doktorun qəbuluna yazılın. Təşəkkür edirəm. Çox sağ olun. Sizə də gəl görüm, gəl ay Azər doktor. Millətin burnunu... Ay, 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 təşəkkür gəlib. Gəlib, gəlib. İzləyək sujeti, izləyək. Xoş gələm, xanım verilişindən gəldim. Doktoru orada gördüm, əl işlərinə baxdım. Çox xoşuma gəldi. Düşündüm ki, mənim istədiyim nəticəni o doktor əldə edə bilər. Artıq gəldim, müayinədən keçdim. Sən axtarıram verilişinə gəldiyimə görə məni doktor ödənişsiz əməliyyat etdi. Bir ay olmasına baxmayaraq nəticə göz önündədir. Çox bəyinirəm və çox razıyam. Təşəkkürlərimi bildirirəm. Təşəkkürlər. Ay Allah, bu neçə aydı? Bir ay. Bir ay. Ooo, bu nədir? Qızımız qalın dəyərli olmasına rağmen, yəni bir aya bizim qalın dəyərli xəstələr özəlliklə şişlərə gec yatır.
Ama çok şükür ki xəstənin də özünə diqqət eləməsi sayəsində yani bir aya göre yaxşı nəticə almışıq. İrəlidə inşallah daha yaxşı olacaq. Ay doktor, nə gözəl eləmişsiniz. Bəli, həqiqətən. Əlləriniz qızıldı. Sizin... Möhtəşəmsiniz, mükəmməlsiniz. Ay qızıl əlli doktor. Çok sağ ol. Mən təşəkkür edirəm. Həm ki belə xəstələr həqiqətən bu dəqiqə estetik əməliyyat olmaq pulsuz, heç bir şəkildə ödəmədən çox çətin bir şeydir. Əlbəttə ki, bunlar icbari tibbi sığortaya da aid deyil, biləsiniz. Xəstələr adından sizə, sənə axtaran verişinə, Medera Hospitalına təşəkkür edirəm ki, belə bir anlaşma var və xəstələrimiz gəlib. Bəli, 10 nəfər pulsuz burun əməliyyatı olunacaq. Ona görə bəli, 5 nəfəri seçmişik, hələ ki davam edir seçimlərimiz. Bütün yay boyu da Azər Əbilzadə Medera Hospitalındadır. 055 230 32 90 əlaqə nömrəsidir. Həm qulaq, burun, boğaz müayinəsi, əməliyyatları, eyni zamanda gözəl burunlara sahib olmaq istəyənlər. Həm də bir təşəkkür edirəm. Midlife klinikasında olduq, xəstələrimizə baxdıq. Efir vasitəsilə Midlife. Oturan boy. Hə, Midlife. Orada mən də dedim. Yox, Midlife klinikasına getmişdi. Veriliş vasitəsindən demişdi. Xəstələrimiz yığılmışdı. Təşəkkür edirəm. İnşallah gələcək aylarda yenə olacaq. Və, İnşallah. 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 Xanım qız, gözəl qız, xanımlar. O gün mən bir ananın ölümü xəbərini aldım. Plastik əməliyyat zamanı, bu piyi çəkmək. Burnumda problem var. Bunu mütləq gedin. Nəfəs almada, çəpər əyriliyi. Yəni o burun, məsələn, mənim burun əməliyyatım illər öncə olub, çəpər əyriliyinə görə olubdu. Nəfəs ala bilmirdim. Bugünün özündə belə nəfəs, çünki həkim mənə demişdi 2 dəfə əməliyyat lazımdır. Amma mən o əməliyyatın qorxdum, 2-ci dəfə girmədim. Xahiş edirəm sizdən. Əgər yeməyinizə diqqət edərək, idmanınızı eləyərək, heç idman üçün salona, ora-bura getməyin, elə həyətinizdə o baş bu başa yeriyərək arıqlayacaqsınızsa, gedib o cür əməliyyatlara girib balalarınızı yetim qoymayın. Ya da gedirsinizsə də peşəkarı seçin, onun yanına gedin. Get qızım, get. Sağ olun. Davam edirik axtarışlarımız. Rasimi görürsüz əziz tamaşaçılar, Rasimlə bağlı xəbəri olanlar 055 101 01 47 əlaqə nömrəsidir. Zəng edin. Mayk axtarılır Oğuzda Xalxal kəndində. 4 iyulda itkin düşübdü. Oğuzdan bizi izləyənlər Oğuza yaxın rayonlardan bəlkə də Mayk qaçıb hansısa kənddədir, hansısa sanatoriyada, istirahət mərkəzindədir, kiminsə tərəfindən uğurlanıb, anonimlik qorunur və Oktay, gəl, nəsə olub Samirə? Bu Oktaya deyin, gəlsin içəri, bu niyə anasından qaçır? Adam da anasından qaçar, bu qadın sizə nəyiniyibdir? Ay qız, bu qadın sənin, xanım Zəhmət olmasa mikrofonu bir. Hə. Mən sizə hamınızı salamlayıram, hər vaxtınız xeyir olsun. Dünən mən efirdə olmamışam, qızımın ikiz uşaqları var. Onlara təcili əməliyyatla müsəlman olmalıydı. Ona görə 3 gün idi, mən onun yanında idim. Qız da durub deyəcək ki, mən bundan oturmaq istəmirəm. Dünən mən gəlmişəm. Qız Oktaya görə qaçıb gəlmişdi bura, qızım. Dərman almağa gəlmişəm, qaydan da zəng olub yolda bilməmişəm, elmişəm, qız zəng eləyəm, gəl, bəli. Mən Oktay orada otururdu, çünki oradan qaçdım, bura gəldim, tək oturmaq istəyirəm. Tək oturmaq istəyirəm, mən sözümü kəsməsin o adam. Tək oturmaq, deyək, dur, get o xanımın yanında, biraz o tərəfə çəkin. Oktay qaçır ki, mama, evdə olanları burada açıb döymə, mən hamısını açıb dökəcəm. Getməsin, onun anasının da gözəlliyinə heç kimin burada gözləyməyəcək. Otursun burada, anası da gəlsin mən kimi, ana kimi, otursun burada. Mən onun bütün şeylərini açıb ortaya tutacaq. Görün ona yaraşan mı, xahiş edirəm. Onun əlindəki nömrəyi verin polisə, görün mənim oğlumu nə cür başlayacaq. Qurbanlıq əti hələ xaladımızda durur, bax o pişirdi. Görün mənim balama nə dillər oxuyub, o çörə yemir, çay içmir. Mən bir anayam, mən ölürəm axı. Qurbanlıqdan 3 gün, 4 gün sonra bazar günü. Bunlar iş yoldaşları Sumqayıta şəhərə işə çağırıblar. İkindi də işləyir hər biri. Gediblər oradakı qardaş səhər bunun yanına, mənim yanıma çıxıb gediblər. Bir dəqiqə deyən, ay ana, bircə dəqiqə deyən. Bəli.
Niyə qoymursan oğlum barışsın, xoşbəxt yaşasın? Mən onları ayırmamışam. Yoxa ki, şərt qoyursan ki, o dedi, mən bunu sonsuz ki, mən istəmirəm. Ana, gəl apar. O da onu vurdu onun üstə. Behman doktor ikisini də yoxluyor. Onu da onu da. Aha. Bu da cırıbtulaya bilər, ondakini da cırıbtulaya. Arxiv oradadır. Görsün, mənim oğlumdadır günah, onun oğlumdadır. 12 uşaq olub, Olub bilirəm. Hər bir qadın 6 ayda yani birində xəstə. Yəni, sonsuz deyil, deməyim odur ki, sonsuz Mənim deyil. Oğlumun, gedin, görün, yoxlan oradan, soruşun. Mehman doktorun soruşun. Gör, Arxanım, mənim oğlumun orada nəyi var. Hədə indi imkan ver, qoy barışsınlar, evlatlar mənim, olsun. Mənim, mənim oğlum, bax, qurban olum, hər biriniz valideynsiniz. Mən də sizi kimi bir valideynəm. Mənim oğlum, mənim evim, şəraitim ol-ola, çıxıb qonşuda kirədə qalsın, o qonşu mənə suyum. Oğlunun xoşbəxtliyi üçün döz. Onun anası, anası dünən mənim ona dediyim sözü dünən öz adına çıxıb mənim arxamca danışır. Arxanım, qurban olum. Övladının xoşbəxtliyi üçün ay, get. Anam. Xaç bir dənə gəldim mən çıxıb gedəcəm, mənim vaxtım yoxdur. Yoxu, sənin vaxtın yoxdur, xanım, bir bizi dinlə də. Mən qurban olaram sənə. Mənim oğlumun heç bir problemi olmadan o anasına zəng eləyir ki, mən sonsuz kişidə oturmuram. Binanın başında, xanım, pompa çiğnində. Xanım, onları deyib, qutardı, getdi, ay, də, bitdi. Ay, anam, mənim günahım yoxdur. Gəl indi, bunları göndərim Ayten Səfərovanın yanına. Olmayacaq, alınmayacaq, alınmayacaq. Quran haqqı dolanmayacaq, bunun sonu ayrılıqdır. Bir dənə mikrofon götür, xahiş edirəm, bunun sonu ayrılıqdır. Dünən məni müdafiə eləyənlərə demirəm. Haqqın tərəfində olub, haqqın tərəfini deyən hər birinizə təşəkkür edirəm. Xanım, bir dənə sual verməyəm. Bir dəqiqə, altı yaşını ayrılır. Yox, bu sən icazə ver. Bəli. Qoy bunlar ailə olsunlar, da, oğlum, danış da. Xeyr, xeyr, danışa bilməz. Niyə danışa bilməz? Onun sözü qalmayıb danışmağa. Mən dünən infarkt keçirmişəm, mənim üstümə skor gəlib, mənim telefonumu gətirin, mən evdə evə gələndən sonra... İndi əlim əlimlə razılaşdım. Qurban olum, mən evə gələndən sonra mən qızıma zəng eləmişəm ki, o uşağın vəziyyəti nə təridir, uşaqlarıyım. O deyir ki, saat 2-də gedibdir. Görün, mən saat neçədə gəlmişəm, onlardan zəng eləmişəm qızıma. Bir dəqiqə. Oktay, nə istəyirsən, bir dəqiqə görək ayıq. Atırsan, mən at, tut günüm. Mən nə deyirəm? Şərt qoyursan ki, ya mən ya xanımın. Amma mənim evimdə yaşayacaq olacaq. Xoş gədəm xanım, sizdən bir ricam olacaq. Buyur. Əgər mən pisəm, ona pis oldumsa, ana-bala arasına girmirəm, qara tikan olmuşamsa, mən kənara çəkilirəm. Qoy onlar Allah xoşbəxt eləsin. Oqdayı evləndirsin, Allah xoşbəxt eləsin. Bax, sizdən. Mən burada son qoyuram. Sizdən mən artıq dərəcədə xahiş eləyirəm. Bir dəqiqə, ay Oqtay, danışdı. Ay ana, Oqtay, səndən bir daha xahiş eləyirəm. Qocur Oqtay, nə? Bunun cehizi gedən gündən sonra ikinci axşamı, sənə nə dedi onu? Nə dedi? Dedi, anan yeməyə zəhər qatır, bizi zəhərləyib öldürürdü. Dedi bu sözü sənə, deyə açdı. Aş, mən yazılım, mən öldürmə. Arxanım, siz bu xırda məsələləri qoyacaqsın. Sən o keçmişi qurdalama. Hər istədiyin qızla evləndirə bilməzsən, gözəl anam. Qoy biraz bir yerdə ayrıca yaşasınlar, arada mehribançılıq olsun. Ondan sonra öz eqolarını oğluna qarışdırma. Oğluna baxan adam ürəyi ağrıyır. Sənə ana olaraq üzünə qayıtma. Yarım ay doyur, ev çörəyi yemir, ilıq su içir. Mənim də şəxsən bu anaya... Ağrıyan adam belə eləməz. Şəxsən mənim də bu anaya baxanda ürəyim ağrıyır. Mən bu uşaqlara sorumluyum. Gündə saatına bax, bunun qılçasına, qoluna bax. Qadının əli belə olmur. Və bu ana kim qulluğunda durmalıdır? Mən demirəm ki, qızı yoxdur, bunun qızı yoxdur. Qardaş, bir dəqiqə, nə olub onun ayağını əliyib? Ay, qardaş, ayağına nə olub ki, ayaqlar üçün əliyib? Ayrı nə gündədir? Yox, Ramal müəllim, yemək içməyə ayrı olsa, bir də qulluqlarını göstərsinlər də. Bir dənə sual var hər ikisində. Bu ananın qız övladı yoxdur. Var, varımdır. Haradadır? Ailəlidir. Ramal müəllim, ona görə də. Varımdır. Xoş gələm, xanım. Varımdır qızım. Hayır, amma bunu kimi qızdı mənim qızım? Qızana şeylərdir qız. Onu mən qız gətirmişdim, ona qucaq açıcıydım. Avqusun sonuna mən həkimə aparıcıydım. Başqa xanım, bir sual var hər ikisində. Mən pul qoymuşam. Xanım deyir, mən pulsuz elətdirirəm, dayanam. Görürüm sənə. Vallahi dolanmayacaq. Ayağım, sən nə bilirsən dolanmayacaq, bir şərait yaratdı. Biz dolandıracaq, biz kömək eləyəcək. Mən bax balaca sualım var, bax balaca. Ayar qaynı, balaca bir sualım var, ay Oqtay. Bir dəqiqə, əlim, əlim. Oqtay, ay Oqtay, sən. Oqtay, kirayə gedirsən. Qızım, sənə də ait, sual kimizə də ait. Oqtay, sənlə, heç bəbər var. Oqtay, sənin anan icazə versə, onda qızla ayrı yaşamağa, xoşbəxt olmağa hazırsam, istəyirsən mi? Bəli. Sən istəyirsən mi qızım? Anadan ayrı yaşayırsınız, qarışmır.
Anadan ayrı Oktay'la birlikte yaşama razısan. Hoş geldin hanım. Yok her yer yoksa da karışmasın. Bir kelime size kısa konkret diyeceğim. Evvel razıydım, indi razı değilim. Değilsin. Ay kız değil be. Niye razı değil? Niye değilsin? Bunun derdi olmayan sözlerden eşittim, besimdir. Ben cevap vermeyeceğim, Allah'ım cevap versin. Karışmasın. Tamam. O halde bu söhbetin peşinde. Bu söhbetten sonra sen de ceden hangi tut ha? Mesajlara bak. Başa düştün. Bu ne diyor? Valla o anasını tutmalıdır. O ne şartlar? Bu aile alınmaz. Ama sen ne danışırsın? İslam'ın halkı necə olmalıdır? Bu baylana oğluna burada təhdidləri eləyir bizim yanımızda. Telefonu getirin onun mesajlarına bakın da. Siz de bir dəqiqə ya. Mikrofonu bircə dəqiqə qoy yerə. Öyle yıkılmamışım. Qoy yerə bir saniye. Ay xanım. Siz ağ bir çəksiniz. Siz böyüksünüz. Siz anasınız. Bəs yaxşı. Siz bir ana kimi. Bir ana kimi burada demədiyiniz söz qalmadı. Samaq onlar barışacaq. Onlar bir-biri sevirlər. Qoy onlar bir-biri sevir. Cidaya xoş qadam qalın. Patoloji nifrət var. Yanımda oturur. Qaçır gedir. İstəmirsə daha nə sürmürsən. Bilirsiniz niyə orada oturmur? Məhəmməd Əli bəy. Bir dəqiqə. Bilirsiniz niyə oturmur? Çünki o dedi ki, dəfələrlə mən bax bu cür şərtlər qoyulub, o həmişə məni ayağa veribdir. Bu dəfə də məni ayağa verəcək. Mən fikir verdim ki, onda patoloji nifrət var. İstər anıya, istər xeyr, ola. Xeyr, onu o ana da uşağın zəifliyini bilin olur. Xeyr, səhvsiniz. Dünənləri anası nə qədər yalvardı. Yaxşı, sualı başqa cür qoyaq. Sualı başqa cür qoyaq. Bir dəqiqə, Əli müəllim, bir dəqiqə. Tamaşaçılar hamısı bilsin. Sevirmi? Dünənləri ana qızını aparmaq istədi. Qız anaya dedi ki, ana, niyə qoymursan mən xoşbəxt olam? Mən o oğlanı sevirəm. Qoy xoşbəxt olum, qoy ailəmiz olsun. Dünən anası ilə o qız getməyib. Necə nifrəti var ki, Oktaya görə? Ailədə yaralan problemin çökündə mənim uşağın olmamasıdır. Bəli. O həll olunsa düzələr. Hə deyindi, mən də istəyirəm ki, xanım da xərç çəkib. Bu ailəyə belə uşaq gəlsə, bədbəxt olacaq. Qızım, sən istəyirsən onu. Yox, qızın oğlanı istəməmə səbəbi nədir? Bax, Oktayı niyə istəmirsən? Bir dəqiqə, anasına görəmi, özünə görəmi? Yox, anasına görə. Anasına görə. İndi anadan ayrı qalandan sonra Oktayla yaşaya bilərsən də sən? Ana müdaxilə eləməsə, bəli. Ana müdaxilə İndi ana da biz razılıq. İndi istəmirəm, qurban sənə istəmirəm. Yəni Oktaya qarşı xoşqam xanım, çox sevgi var arada. Mübarizə tədbirləri var. Prosto valideynlər qarışır deyə. Bəli. Müəyyən müddət şərait yaradı. Qız dünən öz anasından imtina elədik, nə mənada? Dedi ki, bizim işimizə qarışma, mən Oktayla. Mənim anam müdaxilə eləmir. Deyir, sənin öz ailəndir. Get bala dolan. Ancaq onun öbürü tərəf qarşıdır. Qarşı tərəf müdaxilə edəcək. Eyni təkrarlanacaq hərəkət. Baxın, ay xanım, bunlar xoşbəxt. Oqda, erkək o, erkək. Ona görə istəmirəm. Mən qara tikan olmuşamsa ortadan çəkilirəm, xoş gələm xanım. Ay qardaş, gəlini var. Adam, adam, adam. Ayaq üstə deyirəm. Xahiş edirəm. Bircə dəqiqə məni dinlə. Bu verilişə nə qədər insanlar gəlir ki, mənim gəlinim evdən qaçıb, yetimləri töküb qaçıb. Mən 3 yetimi kvartrata yoldaşım 95-ci ilin mayın, martın 8-ci yoldaşım rəhməti edib, 10 dəfn olub rayonda, Toz rayonda. Mən bu 3 yetimi götürüb kətdən qaçmışam, 3 il yarım kirayə qalmışam. Mən çörək sümkaları qoltuğunda 70-80 hər birisə. Övüm olmur. Kvartal qalmışam, yoldaşım dünyasını dəyişir. Mən elə ilə böyütmüşam onu. O da mənim yanımda. Nətər olur, bugün mənə şərt qoyur ki, götürürsən, gelir, görüntülü danışmanla, anan yanındadır, sən öyrədir, səni başa salır, ona nə bilim, nə inir. Bax, ola bilir, yolu nədir ki, bana təzdən. Düşmənin qapısına gedər, qızını istəyərəm, ay ana, gəl ikimiz əvələ verək, bunların bir evladı olsun. Bax, dörd yanımızda etkindidir. Bunların beyinləridir. Yox, yox, ayrı yaşamalı. Gəl belə elək, Oktay sizə yaxın bir ev tutsun. Qulaq asın, görə nə deyirəm. O ona göz veriş. Bax, mən bir dəqiqə qulaq asın. Sizin hamınızdan mən razıyam. Yox. Hər vədə, Oktay səsini çıxar. Oktay üçün mənim yanıma gəlmirsiniz. Mən gəlişim, siz mənim üzümə. Gözəl anam, bax, sən üzr istəyir. Mən bilirəm, onu tanıyırım. Gəl bir dənə şans verək. Şans verək də, ayağına. Ayağına, sən itirdiyin bir şey yoxdur ki. Qalsınlar sizə yaxın bir yerdə. Gəl, bir dəqiqə. Görək, necə göstərəcək də? Oktay, yaxşı, qısa bir ara verək, qısa bir aradan sonra davam edəcəyik. Yer gəlmişkən, mən qeyd edim ki, Mike-la bağlı indicə bir dənə şəkil gəldi. Mike-ı görənlər var. Şəkili ekrana verin, Şahin.
və Xatirə xanımı yığın. Bunu da tapsam dərdim olmaz. Minlərlə insanın həyatına toxunan bir proyekt bunu da tapsa. Desəm memuru da mən tapdım. Hətta desəm ki, Mədinənin anasını tapdım. Bu çantada 2000-ci il 5 yanvarda doğulan 12 yanvarda gecə saat 11-də atılan, bax bu çantada atılan Mədinə Azər qızı Hacıyevanın anasını tapdığım gün dünyanın ən xoşbəxti mənəm və onu da tapacağım. Ay qardaş, əskər əlinə silahı alıb gedəndə demir ki, mən uduzacağım. Əskər deyir, mən gedirəm. Qalib gələcəm. Hətta elə olmalıdır da. Mən tapacağım. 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 Ay Xatirə xanım. Oğuzda eşitdim. Meşələrdəsən, eləmi? İndi gəlmisinizsə. Hə, inşallah Maykı taparıq. Bura bax, deməli indi nə var? Bir də şəkil göndəriblər. Efirə baxa bilirsiniz? Bax, bura bax. Bir dənə şəkil var. Gör, bu mayk deyil. Baxırsan. Hə? Bu təzə şəkildə oxşuyur. Oxşuyur ona. Nə danışırsan? Hardadır ki o? İndi bu dəqiqə mən verirəm əməkdaşlarımıza, əməkdaşlarımızla danışın, yerini sizə deyəcəkdilər. Bunu son 1-2-3 gündür peyda olubdur. Neçə gün, Samirə? Necə? Neçə gündür artıq? Deyir ki, bu yeni çıxıbdır, həmən adamlar bunu deyir, gəzdirir və öz də oxşuyur, öz aramızdır, oxşuyur. Deyir ki, bunu... Xoşqədəm xanım, onlar dünən gedib baxmışıq. Dünən gedib baxıb oğlum ona. Harada, harada gediniz? Qəbələ tərəfdədir. Xeyr, Qəbələdə deyil, Qəbələdə deyil. Qəbələdə deyil, indi sizə deyəcəklər yerini, mən efirdə demirəm. Birdən o olar, yəni ona görə efirdə demirəm. Birdən o olar. Bir dəqiqə, Samirə al, başa sal, nömrəni ver. Maykla bağlı ilk şəkil gəldi, inşallah ki, Mayk olar. İnşallah, Oğuzda itibdi, Xalxal kəndində Mayk. 4 iyulda, əziz tamaşaçılar, çox böyük bir mükafat veriləcək. Mayk'ı gör, Mayk'ın ön şəklini verin, qardaş, onu niyə verirsən? Onu axtarmıram, Mayk'ı axtarıram hal-hazırda. Mayk, bax, bu şəkildəki kimidir, görən bilənlər. Çox böyük bir mükafat veriləcək və anonimlik də qorunur. Bir dəqiqə, deməli, meymunları da fərqləndirmək olmur. Nankor insanları, 200-lü min sifətliləri fərqləndirməyən kimi bunu da fərqləndirə bilmirik. Ancaq bunun qolunda işarə var. Hə, bir dəqiqə izləyək, izləyək. Hər kəs salam, mən Hüseyin Allah Şirəliyev. Mən təhsilim üçün Beynəlxalq Təhsil Mərkəzinə müraciət etmişdim və mənim arzum reallaşıb. Hal-hazırda Türkiyənin dövlət universitetlərinin birində təhsil alıram. Fakültəm də dövlət idarə etmə ixtisasıdır. İkinci kurs tələbəsiyim. Bu da mənim tələbə kartım. Buradan Beynəlxalq Təhsil Mərkəzinə öz təşəkkürlərimi bildirirəm. Təhsil kariyerimdə çox uğurluyam. Buradan gənclərim özümü tutub deyirəm ki, siz də Beynəlxalq Təhsil Mərkəzinə müraciət edə bilərsiniz. Hə, təşəkkür edək. Analar, valideynlər, düz deyindir, bəziləri də deyir ki, mən orada-burada təhsil almışam. Bir araşdırma apardım, görüm, bunlar alıb təhsil ya yox, məlum oldu ki, yalan, falan, Inter Milan. Falan filan, Inter Milan. Ona görə siz diplomlara baxın, ona görə, bir siz ümumiyyətlə işinizi peşəkarlara həvalə edin, bilin, əziz valideynlər, öz övladlarınıza təhsil verin. Övladlarınızı, yəni bax, indi Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə
dünyanın ən öndə gedən universitetlərinə müxtəlif ixtisaslar üzrə gedib qəbul ola bilərlər. Sadəcə 051 401 44 43-ə zəng edin və diplomlar tanınır. Bakalavr, magistratura, doktorantura dərəcələri üzrə. Deməyin pulumuz yoxdur, kreditlə də təhsil mümkündür. 50 nəfər bu il qəbul olan şəxslərə deməli təqaüd veriləcəkdir. Staj keçəcək, işlə təmin olunacaq. Sadəcə zəng edin. 051 401 44 43 əlaqə nömrəsi. Hər kəsə salamlayıram. Mən Hüseynalı Şirəliyev. Hal-hazırda Türkiyənin Dövlət Universitetlərində təhsil alıram. İxtisasımda dövlət idarəçiliyidir. Hal-hazırda 2-ci kurs tələbəsi oldum. Təşəkkürlər bildirirəm ki, beynəlxalq təhsilə. Onların sayəsində mən təqaüd qazandım. Yəni burada Roman müəllimə, orada çalışan əməkdaşlara təşəkkür edirəm ki, onlar sayəsində bütün arzularım reallaşdı. Hüseyn Əli Şirəliyev, Xoşqaram xanım. Azərbaycanda az bal toplamışdı, amma düzgün ixtisas seçdiyimiz zaman getdi orada birinci oldu və təqaüdə layiq görülüb. Bu da onun birinci kursunun bitirmə nəticəsidir. Yəni, təbriklər, təbriklər. Ay Allah, o qədər gözəl hissdir. Mən bugün necə belə sevinirdim. Bayna, görürsünüz necə, səsim belə batıb sevinçdən. Valideynlərimizin narahatçılığı olur ki, mənim övladım burada az bal toplayıb Türkiyədə necə təhsil alacaq. Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda birlik olaraq ixtisas dəyərləndirmə testini həyata keçirdir. Onun nəticəsində biz düzgün ixtisası müəyyənləşdiririk. Qeyd edelim ki, bu proqram beynəlxalq bir proqramdır, bütün ölkələrdə tətbiq olunur. Bu proqramdan istifadə edərək bizim övladımız yığdığı ballardan asılı olmayaraq tibb, diş həkimliyi, fövqəladə hallar, gömrük, bədən tərbiyə, turizm, mühəndislik, bütün ixtisaslar üzrə təhsil ala bilərlər. Qeyd edelim ki, universitetlərin hər bir dövlət universitetidir, hər birinin diplomu Azərbaycanda tanınır və bitirib gəldikdən sonra da hər bir Azərbaycanda işlə təmin olurlar və özəlliklə də hər biri təqaüdə layiq görürlər. Və qeyd edeyim ki, Beynəlxalq Təhsil Mərkəzinin nömrəsi 051, deməli 401 44 43-dür. Əziz tamaşaçılar, zəng eləyin, təhsilli gələcək. Təhsilli gənclər, təhsilli gələcək deməkdir, unutmayın. Buyur oğlum, gedə bilərsiniz və qeyd edeyim ki, aksiyalarımız var. Qulaq burun boğa cərrahımız, uzman doktorumuz Azər Əbilzadənin yanında ən gözəl burunlar, çəpər əyliyi varsa burunuza və ya gözəl bir burun istəyirsinizsə müayinələr, əməliyyatlar üçün 055 230 32 90-a zəng eləyin. Neyro cərrahımız 13 yıl Göranboy Midlife Klinikası 20 yıl Şəkidə olacaq. 055 296 66 68 nevropatoloqumuz Jailə xanım Qarayeva həftənin 6 günü panik atak, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi. Zəng edin 053-363-10-02-yə. Eynəklərdən ən son lazer üsulu ilə endirimli şəkildə qurtulmaq istəyənlər 058-105-15-15-ə zəng etsinlər. Aytən son suq mərkəzində aksiyalar var. Normal doğum 10 il, 20 il, 30 il sonra ana olmaq istəyənlər. Eyni zamanda fibromlar, miomlar, kislərə yox demək istəyənlər 054-155-80 82-82-yə zəng edin. Uroloq-androloqumuz Bəxtiyar Hüseynovun yanında bütün uroloji-androloji əməliyyatlara 30% endirim var. Və təbii ki, 055-694-4050 əlaqə nömrəsini Rusiya təhsilli zob doktorumuz Xəqani Həsənovun yanında bütün zob xəstəliklərinə həm müalicə ilə, həm əməliyyatla yox deyə bilərsiniz. Əməliyyatdan qorxmayın. Bir səs tel üçün aparat var ki, əməliyyat zamanı səsin batması sıfıra bərabərdir. Bu arada 12 iyul Bərdədə olacaq. Yəni sabah, əziz Bərdə əhli. 18 iyul Gəncə, 19 iyul Quba, 25 iyul Şəmkir, 1 avqust Naxçıvan. 050-603-81-82 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzində aksiyalarımız var. Türkiyənin və dünyanın məşhur psixologu Timur Harzadin, deməli 28 may bölümümüzdə olacaq. İyul, avqust, sentyabr ayı boyunca həm böyüklərdə, həm uşaqlarda psixoloji problemi olanlar indidən qəbula yazılın. 051-563-01-47 Mike axtarılır. Mike-la bağlı ilkin məlumat gəldi və ailə göndərildi həmən yerə. İnşallah ki, o olar. Rasim axtarılır. Dostlar, Rasimlə bağlı xəbəri olanlar mükafat gözləyir. 2 iyunda Rasim Bakıda, Yasamal rayon ərazisində itkin düşübdü. Səbuhi Luqanskıda axtarılır. Orxan Rusiyada və ikili ekranlarda gördüyünüz bütün axtarışlarımız hər biri haqqında məlumat verənlər anonimlik qorunur. Qaynar xətlərimizi görürsünüz. 050-501-01-47-yə zəng edin. Haciyeva Mədinə Azər qızı. 6 günlüyündə bu çantanın içinə qoyularaq Bakıda atılıbdır. Ana,
Atası məni yalnız qoyub getdi. Rayona aparmağa üzüm gəlmədi. Bunu bir yerə yerləşdirin. Zaman gələcək xəcalətinizdən çıxacam deyib. 12 yanvarda gecə saat 11-də bir qapıya atılıb, dostlar. O qapının ünvanını da deyirəm. Bəlkə ana unudub. Şərifli 94B mənzil 26. Bu məktub o çantanın içərisində olub. Rəna xanım o çantanı 24 ildir saxlayıbdır ki, bir gün ana gələcək. Ana hələ ki gəlməyibdir. Xatırlayan 050-501-0147-yə zəng edin. Xanım, ay xanım, valla ananı görürsən oğlunun yanındadır. Ailəsi dağılmaması üçün bu ana o oğlunu müdafiə edib, qoymuyubdur ki, başqasının uşağı da, amma o uşağa belə sahib çıxıb. Siz də öz oğlunuza sahib çıxın. Mikrofon götür, sən də mikrofon götür, Oktay. Anam, mən oğlumu atmıram. Mən onun ücbatından, mən gözlərimdən olmuşam, canımdan olmuşam, həyatım olara bəxş eləmişəm. Ana, sizə bir şey deyim. 36 yaşımdan mən onların üstündə ölüb dirilmişəm. Bir dəqiqə, bir saniyə. Axı, mən adam şokuna qoymur. Mən and olsun. Yo, yo, sizin kimi qaynanam olsa başımı götürüb qaçarım. Xayş edirəm, onu deyirəm. Valla, yəni, hə, qaçaram, ey, qaçaram. Xeyr, xeyr. Bir dəqiqə, ay xanım, bir dəqiqə, ay, sağ qurban olun, bir dəqiqə. Ay xanım. Şey deyim, mən də anayam, oğlanlarımı qısqanıram. Amma gəl bu qısqançlığı qoy kənara. Mən qısqanmıram, soruş onunla. Siz qısqanırsınız. Mən soruş. Siz oğlunuzu qısqanırsınız. Oktay, danış, xaric edin. Siz bir də ki, mən bütün bir dəqiqə. Xaric edin, danış olanlar. Bir saniyə. Bir də mən başa düşmürəm. Bu analar nə minnət qoyur uşaqları? Ay xanım, ərzə yazmışdı ki, məni dünyaya gətir. Uşağı dünyaya gətirmişdiniz, uşağa da baxmaq sizin boynunuzun borcuydu. Təhsil də vermək. Bəhsinində iki dəqiqədən bir deyir ki, mən gəncliyimi bunlara həsr elədim. Sənə yalvarırdı ki, onu dünyaya gətirəsin. İndi gələn məni adam şotuna qoymasın. Ay xanım, elə demir də, demir, deyirəm ki... Danış da Oktay. Niyə danışmırsan Oktay, mən ne pis eləyirsən? Dünən sən bazar günü Sumqayıta gedəndə sənin balana nə dedi o? Sənin qardaşını, səni nə günə saldı o? Ay xanım, deyirəm ki, bu bəzi insanlar var. Bir-birinə ağzına gələni elə bu efirdə də görmüşük. Bir-birinə ağzına gələni deyirlər, ay Məhəmməd Əli. Sonra baxıram ki, dost, maça maç quça quç, mən onda da dəhşətə gəlirəm ki, deyirəm, indi onların o davası, bir-biri haqqında dediyi sözlər mənim yadıma düşəndə, mən dəhşətə gəlim. Elə bu studiyada əyləşənlər də çox şahid olubdur. Hörmətli anamız. İndi onlar belə gedir. Sən də öz oğlundur də, yəni. Sən tamaşaçılar nə deyər buna? Bu qaynanan bəlkə müzakirəyə qoyaq həyə getirir. Yollaşmasalar deyəcək ki, siz haqlısınız. Bir yerdə qalsınlar, siz də gedib gələrsiniz. Ya sizə yaxın bir yerdə olsunlar, yox. Bu ikisi ayrılsın, siz o birisi gəlinizdə bir yerdə olun. Ay, əlim, əlim, mən sizdən xahiş edirəm. Sizin kimi Azərbaycanın bu cür belə bir dəyərli mütəxəssisinin həm nömrə bir də olması üçün, həm də elə studiyamızda olması, siz mütəxəssis ekspert Əli Nağıyevdir. Burada oturubdur da. Yəni, belə bir mütəxəssis bu məsələdə mən bir jurnalist kimi mövqə bildirə bilərəm, o həkim kimi. Amma siz tam bir mütəxəssissiniz. Xahiş edirəm bu xanımı aparım, birazca söhbət edin. Görün, biz bu xanımdan, mən bu ailəyə kömək eləmək istəyirəm, açıq sizə deyim. Qızı da, qızın da anası çəkilib geri, sonra bu Oktay da, xanım da barışmaq istəyir. Bir dənə budur ana, görün bu ananı yola gətirmək mənim tərəfimdən olacaqsa, mən Ayten Sonsuzluq Mərkəzinə göndərim. Proqnoz verirəm, o ananı yola gətirmək mümkün olmayacaq. Bir dənə şərtlə mümkün olacaq ki, bu cavan oğlan erkəkliyini, mənliyini, şəxsiyyətini formalaşdırmalıdır. Buna bir 5-6 ay vaxt lazımdır və ondan sonra qərar verməlidir ki, mən ayrı yaşayacağım ana. Sən anam kimi istəyirsən göyə qalq, istəyirsən yerə düş. Yəni, əgər o həddə çatdırmaq istəyirmişsən... Yox, yox, burada bax, burada ikicə dəqiqə. Görürsən, yola gətirmək mümkün deyil o insan. Ay, yoxdur, olanları açdırmək. Heç onu yola gətirmək lazım da deyil. Kəm ver, nə etdə kim, ailəmi niyə dağıdırsan? Ay, yazıq oğlan. Bəsdir, hər şey qaldı arxada, sən mən nə istəyirəm?
niye verilir ona? Ah, Allah lafı dağılsın da besti de. Ya ana şəxsiyyət pozuntusudur. O deməyəcək ki, mən dəyişmək istəyirəm. Dəyişmək istəməyəni dəyişdirmək olmaz, mümkün deyil. Salam xanım, ama oğlan, həyatına sahib çıxmaq istəyir, ona kömək eləməyə hazıram. Salam xanım, ola bir söz deyim. O gələ bilər. Gəlin məni saymır. Qoyun görək Oktay nəsədir. Oktay nəsədir. Ayrı qalmağın daha məsləhətdir ki, qoy sən də sevsin, sənə qarşı bir məhəbbət oyansın. Amma bir yerdə yaşadıqca burada konflikt az olmayacaq. Qardaş, bir dəqiqə Oktay sözün deyir. Nə deyirsən Oktay? Ana, səndən xahiş edirəm. Bax, başımın tacısan. Gəl ananı qucaqla, gəl. Mənə qucaqlarım. Otur, olanları danış. Olanları danışmayacaq. Olanlar keçmişdə qaldı. Deyir, sözün qədər. Bundan sonra ana. Olanlar da ailəsi dağıtmaq istəmir. Ana, istəmək istəmir. Bir yerdə olacaqsınız, amma qoy bir 5 ay, 3 ay bir yerdə qalsın, bunların övladları olsun. Ən böyük xoşbəxtlik olur, onun üçün düzələcək. Mən evlə yaşamışam. Mən hər gündə ağlayıram ki, mənim bir evladım olsun. Deyib, qələt eləyib. Sən mənə qazaş verirsən. Sən mənim anamsan, başımın tacısan, xahiş edirəm səninlə. Səndən xahiş edirəm. Ailəmi dağıtma. Mikrofon, ay xanım. Mən sənin durub, bax, bu millətin içində. Qarşında dik çökürəm, üzünü deməsən. Ay xanım, deyir hər şeyi arxada qoymuşam da. Ay Allah bu nə? Ay xanım, deyir hər şeyi arxada. Qaldı arxada, xahiş edirəm səndən. Nəsmə gəlsin, burada səhvlərini boynuna götürsün, mənim bu gözlərim üstə. Yaxşı, bildim. Xahiş edirəm. Bir həkimə qoya, bir balaya qoya gedirəm. O səhvlər, dünənki, sıranki səhvlər burada boynuna götürsün. Doğru deyil axı. Ayənəm, o nədə ondan nəsə düzəlir. Gəlin yaxşı olacaq onda. Qarışmır, deyir ki, özün bilərsən. Qarışmıram, dedi. Qarışmır da qızı, onun qızı Oktayı seçdi, ona görə... Dedi, qarışmıram, ailəmi dağıtmaq istəmirəm. Səndən xahiş edirəm. Sən mənim yanımda olursan, çıxıb gedirsən. Sənə yaxın qaldım, həmişə də yanımdasam, həmişə də yanıma gəlib gedəcəm. Həyətdə məni nə tər tutdu, o elə tutacaq onda, mənə düzün deyil. Yox, o sənə bir dəfə yaxşı olacaq. Mən buna sənə əminliyinə söz verirəm. Onda buradan, buradan, o qarğadığı qarışları, sənin qardaşından da üzr istəyəcək, sənin bacığından da, məndən də üzr istəyəcək, səni hara deyirsən. Davanga çük, gedib kirət qocan, içinə yığıracaq. Üzr istəməklə bir şey dəyişir. Əzizim, barışıq olanda hamınız bir araya gələcək. Ayrıca yaşayacaq da evladı da olsun. Gözüm üstə. İstəməsə, bunun ailəsi dağılmalıdır. Başa düşdüyümdə o da gəlinin deyilə bir sənin qızındır. Gəl bunu qoyunduk kələrə. Yollar arasında da sözü verir. Qanlar bağışlayır, adam öldürməmsiniz, eləməmsiniz, nə olubdur ki? Aksaqqalı qızına deyir məsəli elə. Üzrə qız nə deyir məsəl? Qapanan əlindən ha. Yox, xeyr. Sən mikrofon verin, görək qız nə deyir. Siz öpsün də. Mən saymanı. Amma bir dəqiqə. Balam mənim gözümü. Görək qız nə deyir məsəl? Mən gözümdə görür. Bax. Ay xanım, oğlun yazıqdır. Mən bilirəm. Mənim oğlumu ötürüm, mən ölmürəm. Yarım aydır mənim oğlum çörək yığıb çalışır. Sevir xanımın, ona görə. Xoş gəldin xanım. Əvvəl mən razı idim. Ananın bu həddi hüdudə gətirməyin çıxmağına görə mən razı deyiləm. Bir də ana təhdid eləyibdir ki, oğlum bu Azərbaycanı tərk eləsə, başından bir türk əysi olsa, sizdən görüşüm, sizin qohum əqrabalardan görüşüm. Mən buradan kənara çəkilirəm, ana bala arasında. Biz burada nə danışırıq? Ana, ayrılıram. Ayrılıram, son qoyuram. Ay xanım, nə demişsən, bu oğlan... Bu yazıq Oktay, quruyub burada. Sən anandan imtina elədin Oktay. Elədim, səhvimi boynuma aldım. Düzdür, elədim. Ta dedim, bu qədər də yox. Təhdid eləyəndən sonra səhvimi boynuma alıram ki, indi mən düz eləməmişəm. Ay Günay, bir dəqiqə. Ayrılıram, xoş qədəm xanım. Yox, qurban sənə. Eyni sözlər, eyni hadisələr təkrar olunacaq. Bax. Mən ürəyim ağrıyır. Xoş qədəm qanı, hər sözü mən götürə bilmirəm. Mən bir yaralı gəlmişdim ona. Ay xanım. Getmək istəsən, get. Bu da belə. Bir
bir dənə. Evlənməlisən, boşanmalısan. Şahim, bir dənə mən o bax Zemfira xanımın dünənləri danışdıqlarını bilmirəm. Ay xanım, ay xanım, imkan var, buradakı tamaşaçılar var. Bir dənə onu deyim ki, Azər doktor, yanınıza bir qız gəlib, onu göndərim mən. Kimlər gəlib Azər doktorun yanına, əl qaldırsın. Üç nəfər, gəlsinlər mi sabah yanınıza? Sabah gedin. Kimi, nəvəni, gətir, gətir baxsın doktor. Ay xanım, əl çək bu tərsliyindən, qoy övladların xoşbəxt olsun. Mən sənə söz verirəm. Bura gəl Günay. Sən də gəl bura. Sən indi durub çıxıb qaçmırsan. Mənə yalvarırsan ki, mənim, kömək elə. Səndən imtina eləsəydi, dünən anasından gedərdi. O dünən sənə görə anasıyla getmədi. Dualarımda yalvarmışdım. Onunla olmaqdı isyan. Arkadaşım, kaderimdi, sen yazmıştın. Ay xanım, ne olur imkan ver, qoy oğlum barışsın. İstəmirəm, heç nə istəmirəm. Sənin anadan hər şeyi hadisələr təkrar olmayacaq. Anadan qorxur, kız anadan qorxur. Mən istəmirəm, təkrar olmayacaq hadisələr. Olmayan sözlər məni gəlib imamma zədir axı. Niyə? Niyə şantaj eləyir ki, deyir ki, oğlum. Ama bax, sən onu anan hesab elə. Mən elədim, elədim. Bak, 5 ilimi ana hesab şey elədim. Olmuyor sizdə. Günay, sərsən, seyit, qarğış, hər şey mən başımdan düşdüm. Günay, bax. Oktay çox yaxşı oğlandı. Səni sevir, sən də onu sevirsən. Elə bil ki, o da bütün ailələrdə söz söhbət olur. Elə bil o anandı. Gəl yaxınlaş, əlindən öp, sarıl. Və səni də göndərim Aytən Sonsuq mərkəzinə, bir övladınız olur. Heç vaxt. Gəl bura, anacan. Heç bir vaxt. Gəl bura. Heç bir vaxt. Gəl. Yəni bir dəqiqə deyəm. Mən bəzən insanlara dəhşətə gəlirəm. Nəyi belə bilmişim? Niyə siz bu fani dünyada bu belə deyə sabah bir saniyə sonra nə baş verəcək dediyimiz dünyada siz mehriban olmağı bacarmırsınız? Niyə axı? Vallahi hər anın qiymətini bilin. Hər anınızın qiymətini bilin. Hər an sizin üçün dəyərlidir. Bu dəyərli anınızı niyə onunla, bununla savaşmaqla, niyə onu bunun ayağının altını qazmaqla, niyə ona buna pislik vurmaqla, niyə ailələri dağıtmaqla, niyə yuvaları yıxmaqla məşğul olursunuz, niyə zamanınızı onunla keçirirsiniz?
Qaynanalara da aiddir, gəlinlərə də aiddir, analara, nənələrə, bibilərə, dostlara, nə bilim, qızlara, oğullara hamıya aiddir. Axı, niyə? Mən bu nədir? Bu nədir zəlis? Baxın, mən biraz öncə bir söz dedim, bax, bu Rasim xan kişiyə bilə bağlı. Qardaş, mən, doğrudur, istəyirəm ki, mən tapım, bu mənim uğurumdur. Amma onu tapan kimliyindən asılı olmayaraq, mən gedib onu bağrıma basıb, düşmənim olsa belə qucaqlayıb öpərəm. Görün ha, mən nədən haraya gəlirəm. Yaxşı, bu da sənin oğlundur. Sən bu oğluna, ay ana, qəlbinə daş bağla, gözünü yum. Qoy oğlun xoşbəxt olsun. Heç bir söz demirəm. Mən bir dənə onu deyirəm ki, mehriban olun, sevdiklərinizi qoruyun və ən önəmli, ən önəmli, nankor, yaxşılığı dərk etməyən, əlindən tutub qaldırdığımız insanlar ki var ha, o insanların, kömək etdiyi insanlara nankorluğunu görüb həmən adamı atın, o adamlara salam belə verməyin. Allah'a əmanət olun.